Demək istəyirəm ki, Eliza xanımla yan-yana ömür boyu yan-yana olan bir adamı birinci gündən, yəni axırıncı yəni günə qədər, bu günə qədər, yəni axırıncı nəfəsə qədər, yəni mən özümü o şey eləmək istəmirəm. Demək istəmirəm ki, nə eləmişəm. Mənim o missiyam yəqin ki, Allah Taala belə buyurdu ki, mən o missiyanı mən daşıyım. Başa düşürsüz? Pisdir, yaxşıdır, çətindir. O öz xanımın bütün yəni ağır yəni şeyləri mən qoymurdum ki, öz xanımı o ağırlıq çəksin. Çünki musiqi yazmaq sizin üçün o qədər hasant gəlməsin. Bu indi kimi dindirirsən, deyir mən bəstəkarı musiqi yazmaq çox qəliz, çox mürəkkəb bir işdir. Yəni, xanım bəstəkar olmaq, yəni mən bir məmurla bir dəfə bir şeydə, yəni bir görüşdə olanda mən ona bir sual verdim. Yəni dünya üzrə siz 5 dənə qadın bəstəkarın adını çəkə bilərsinizmi? Dedim, yarım saat sizə vaxt verirəm. Çəkə bilməyib. Ona görə ki, çünki o qadın bəstəkar nadir hallarda dünyaya gəlir və nadir hallarda belə fitri istedadla yəni dünyaya gəlir. O adamlar yəni tək tüksi, onların yəni hindi də yəni yaşayanların yəni qiyməti hindi vermək lazımdır. Yəni onlar ağır bir işlə məşğul olan yəni adamlardır. Əziz xanımın yəni siz mənə sual verdiniz. Yəni bəli, bəs mən eləməsəm, yəni onun qızı Zöhrə xanım eləməsə bunu kim eləyər? Yəni mənim borcumdur Azərbaycan xalqı üçün, yəni bunu eləyirəm. Özüm şey eləmirəm. Təmənnasız. Təmənnasız, yəni o deməkdir ki, bu öz xanımın gələcək nəsillər üçün bunun irsi saxlamaq üçün mən bunu çalışıram. Bunun zadı yoxdur, əhəmiyyəti yoxdur, yəni gecə gündüz bu YouTube kanalı, yəni YouTube kanalında mən yəni bu o da sizin təşəbbüsünüz. Bəli, bəli. Təşəbbüsüm mənim, yəni öz xanımın şərəfinə onun bir məcmə deyirlər, kitab deyir, toplama deyirlər. O kitabı da bıraxdırmışam onun yəni yubiley, yəni Həşrədilin yubileyin şərəfinə. Deməli, notları indi hal-hazırda çox sağ ol ki, Əbülfəz müəllim Qarayev yəni bunu göstəriş verib. Prezidentin sərəncamın yəni əsasında o onun notları bıraxıram. Yəni o notla da məşğul, indi hal-hazırda məşğulam yəni. Çünki not yəni o qaralama ilə yəni məşğul olmaq, yəni onun yəni təzdən dərc eləmək, xalq üçün bunu yəni musiqi məktəblərə paylamaq, musiqi yəni məktəblərə, sonra liseylərə paylamaq bunu yəni yenə də mənim üzərinə düşüb. Mən bunun üstünə də çalışıram. Allah qoysa yəni bu ildə yəni o çap olunacaq. Onun avtobioqrafik kitabının üstündə də yəni biz çalışırıq ki, o avtobioqrafik kitabı da buraxılsın. Yəni sıfır nə qədər yəni bütün həyat üzrə yəni. Bax belə də mən yenə deyirəm, danışmaq biraz ağırdır. Siz məni yəqin ki başa düşürsünüz. Mən tək bacım yox, anam yox, sirdaş yox. Mən böyük bir dahi bir bəstəkar itirmişəm.